Tanınmış aparıcı Ayten Səfərovanın düşdüyü qəza ilə bağlı bəzi məqamlar üzə çıxıb. Bakı şəhər Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə, hadisə bu gün səhər saat 06:50 radələrində Xətai rayon ərazisində Zırx şosesi ilə Sadıqcan küçəsinin kəsişməsində 8 noyabr prospekti istiqamətində baş verib. Hyundai markalı 2 minik avtomobilinin toqquşması nəticəsində maşınlardan biri yolun hərəkət hissəsində aşıb və kənarda dayanmış Kia markalı avtomobilə çırpılıb. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Məlumat üçün qeyd edək ki, Ayten Səfərova müxtəlif dərəcəli xəsarətlərlə təcili xəstəxanaya çatdırılıb. Baş vermiş ağır qəza ilə bağlı Daxili İşlər Nazirliyi də məlumat yayıb. Məlumatda deyilir, Xətai rayonunun 8 noyabr prospekti ilə Sadıqcan küçəsinin kəsişməsində İsmail Məmmədovun idarə etdiyi Hyundai iX35 markalı avtomobillə Ayten Piriyevanın Səfərovanın idarə etdiyi avtomobil toqquşub. Nəticədə İsmail Məmmədovun idarə etdiyi avtomobildə olan sərnişin Ayxan Əliyev aldığı bədən xəsarətləri nəticəsində xəstəxanaya yerləşdirilib və orada həyatını itirib. Baş vermiş faktla bağlı Xətai rayon polis idarəsinin İstintaq şöbəsində araşdırma tədbirləri davam etdirilir.